İnkişaf etməkdə olan tibb sağlamlıq naminə əsl möcüzələr yaradır, desək yanılmarıq. Müasir tibb biliminin əsas dayaq nöqtələrindən biri, bəlkə də birincisi tibbi avadanlıqlar sayılır. Antivirus bugün bu sahəyə aid olan həmin yeniliklərin bir qismindən danışacaq. Bu yolda bələdçimiz StarLab tibb mərkəzidir. Allergologiya tibbin daim diqqət mərkəzində olan və inkişaf edən bir qoludur. Çünki allergiya adlı arzu olunmaz hal hər kəsin həyatında heç olmasa bir dəfə də olsa müşahidə olunur. Müasir allergologiyanın son nailiyyətlərindən biri də allergik xəstəliklərin diaqnostikasının molekulyar səviyyədə aparılmasıdır. Molekulyar allergologiya dedikdə bir ilk növbədə immunokap faciə və ASIC mikroçipi cihazlarını nəzərdə tuturuq. Bu cihazların əsasını təşkil edən immunokap testi vasitəsilə biz xəstəliyə diaqnoz qoymaq, inkişafını izləmək və gedişatını proqnozlaşdırmaq mümkündür. Bu cihazlar vasitəsilə biz çarpaz reaksiyaya əsaslanaraq simptomlarının izahını edə bilərik, şikayətlərin allergik mənşəli olub-olmadığını təsdiq və ya inkar etmək mümkündür. Allergen spesifik immunoterapiya göstəriş olan pasiyentlərin düzgün seçimi aparmaq mümkündür və bu cihazlar vasitəsilə biz sistem reaksiyaların, yəni anafilaksiyanın baş vermə riskini qiymətləndirə bilərik. Bu cihazlar, yəni immunokap faciə cihazı və ASIC mikroçipi vasitəsilə biz bu cihazları digər in vitro testlər müqayisədə spesifikliyi və həssaslığı çox və çox yüksək. Spesifiklik dərəcəsi 0.1-dən başlayır. Bu müayinələr qeyd etmək istərdim ki, bütün yaş qruplarında, o cümlədən yeni doğulmuşlarda, hamiləlik və laktasiya dövründə olan qadınlarda, xəstəliyin kəskinləşmə dövründə və müxtəlif qrup dərman preparatları qəbulu fonunda bu cihazlara, yəni bu müayinə üsullara müraciət etmək mümkündür. ASIC mikroçipi vasitəsilə biz 51 allergen tərkibində olan 112 komponentə qarşı həssaslığı təyin edə bilərik. Bu cihaz yalnız allergik komponentlərə əsaslanan ilk in vitro testdir. Yaz fəslinin gəlişi ilə bağlı polinoz xəstəlikdən əziyyət çəkən pasiyentlərin vəziyyəti bir qədər ağırlaşır. Bu xəstəlik özünü necə büruzə verə bilər? Yəni, polinoz xəstəliyi. Polinoz xəstəliyi dedikdə bir ilk növbədə bitki tozcuqlarına qarşı sensibilizasiyanı nəzərdə tuturuq. Bu xəstəlik adətən allergik rinit kimi şikayətlərlə büruzə verə bilər özünü. Məsələn, burun tutulması, yəni ki, nazal obstruksiya, askırma, rinoreya, burun axması və s. Göz orqanı tərəfindən də müxtəlif şikayətlər ola bilər. Məsələn, qaşınma, yanğı hissi, yad cisim hissiyatı, konyuktiva nahiyəsində qızartı, sulanma və s. Bəzən olur ki, polinoz xəstəliyi özü dəri və ya digər selikli qişalar tərəfindən hər hansı bir şikayətlərlə də özünü göstərə bilər və ya bronxial asma şikayətləri kimi. Məsələn, tutma şəkilli öskürək, təngə nəfəslik, boğulma hissi. Əgər biz bronxial asma diaqnozu təsdiqləmək istəyiriksə, biz spirometriya adlanan tənəffüs testinə müraciət edirik. Bu test vasitəsilə bronxların keçiriləcəyi yoxlanılır. Ağciyərlərin ventilasiya qabiliyyətinin pozulma dərəcəsi, habelə bronxlarda mövcud olan obstruksiyanı da aşkar etmək mümkündür. Müayinə zamanı pasiyentlərin yaşı, cinsiyyəti, boyu, çəkisi nəzərdə tutulur və müayinə zamanı bu göstəricilər standart göstəricilərlə müqayisə olunaraq xarici tənəffüs funksiyası qiymətləndirilir. Adətən biz hansı qrup pasiyentlərə spirometriya müayinəsini həyata keçirdirik?
növbədə xroniki öskürəkdən əziyyət çəkən pasiyentlər, bronxial asmanın gedişatını izləmək üçün bronxial asmadan ağciyərlərin xroniki obstruktiv xəstəlikdən əziyyət çəkən pasiyentlər də bu müayinədən mütləq və mütləq keçməlidir. Sinir əzələ, sümük əzələ sistemində hər hansı bir patologiyası olan pasiyentlər də mütləq restriksiyanın mövcud olduğu barəsində və nə dərəcədə burada restriktiv proseslər, restriktiv dəyişikliklər baş vermək üçün əlbəttə ki, spirometriya müayinəsi həyata keçirilir. Allergiya zamanı çox vaxt xətər görən orqanlardan biri də dərimizdir. Bu səbəbdən bəzi hallarda allergoloqla bahəm dermatoloqun da yardımına ehtiyacımız olur. Dərimiz isə yalnız allergiya zamanı deyil, daima qayğı və diqqət tələb edir. Hal-hazırda apardığımız prosedur İtalyan aparatı Overline-dan apardığımız radioliftinq proseduru. Radioliftinq proseduru deməli üzdə olan elastin və kollagen liflərinin dartılmasına və üzün dəridəki olan qırışların beləliklə hamarlanmasına səbəb olur. Bundan əlavə aparatın funksiyaları içərisində ultrasəslə müalicə aparatı var, funksiyası var, darsonvalizasiya funksiyası var, mikrocərəyan funksiyası var, almaz dermabraziya funksiyası var ki, bu da üzdə ləkələrin, müxtəlif çapıq izlərinin, qırışların hamarlanmasına gətirib çıxaran bir metodikadır. Bundan əlavə buxarlı təmizləmə, xüsusilə də akneli, səpkili üzlərdə apardığımız prosedurlardan biridir. Eyni zamanda apardığımız bütün prosedurlarda çalışırıq ki, sterillik qaydalarına riayət eləyək. İstifadə etdiyimiz preparatlar bacardıqca təbii preparatlar olsun, sonradan aldığımız nəticələrin daha uzun ömürlü olmasına belə deyək də təminat verilir. Hal-hazırda xanımda üz dərisində cilalama prosesi aparırıq. Pasiyentlərin çoxu bu proseduru şlifovka proseduru kimi tanıyır. Prosedur üz dərisində olan qırışıqlıqların açılmasına xidmət edir. Eyni zamanda ləkələrin aradan götürülməsinə kömək edir. Bir neçə seans olaraq davamlı aparan prosedurun nəticəsi plastik əməliyyatların nəticəsinə tam yaxın olur. Bundan əlavə gördüyünüz Afrodit aparatı ilə karbon lazer aparatıdır. Haqqında məlumat vermədim. Deməli, gördüyünüz bu Afrodit lazer, karbon lazer aparatı ilə dəridə olan yeni törəmələrin, dəridə olan müxtəlif xalların, papillomaların, eyni zamanda seyikli qışada olan həmin törəmələrin, sonra dəri ziyillərinin həm bədən və üz dərisində, həm də seyikli qışalarda, o zaman o cümlədən ginekoloji nahiyələrdə olan müxtəlif törəmələrin kəsilməsi, tamamilə aradan qaldırılması mümkündür. Afrodit fraksion lazer aparatı, eyni zamanda deməli üz və bədən dərisində olan müxtəlif çapıqların, travmadan sonrakı çapıqların, yanıqdan sonrakı yanıq izlərinin aradan qaldırılmasında kömək edir. Bundan əlavə arıqlamadan sonrakı deməli dəri izlərinin, bədən dərisində olan izlərin aradan qaldırılmasında çox effektiv nəticələr göstərir. Eyni zamanda hamiləlikdə, doğuşdan sonra sinə və qarın dərisində olan striyaların silinməsində çox effektiv nəticələr vardır. Sözsüz ki, bu nəticələri almaq üçün prosedurlar, aparat prosedurları ilə inyeksiyon prosedurlar və digər kosmetoloji xidmətlər kombinə edilir və bu zaman daha yaxşı, daha uzun müddətli nəticələr ala bilirik. Hal-hazırda epilyasiya proseduru eləyirik. Klinikamızda epilyasiya proseduru Amerika istehsalı olan Candela Gentle Lace Pro aparatı ilə aparılır.
Bu ən müasir Aleksandrit lazer epilyasiya aparatlarından biridir. Əlavə olaraq prosedur zamanı ehtiyac olduqda ikinci bir aparatımız Zimmer soyuducu sistemimizdə prosesə qoşulur. Buna görə də prosedur rahat, ağrısız və çox-çox effektiv nəticələr almaqla keçirilir. Aparatın lazer sistemləri və təhlükəsizlik sistemləri bizim millətin dəri və tük tipinə tam uyğun olduğundan aldığımız nəticələr uzun müddətli və qənaətbəxş hesab olunur. Candela Gentilace Pro U modeli ən sonuncu model olması həm pasientin, həm də işləyən personalın lazer şualanması baxımından təhlükəsizliyini təmin edir. Bu da müxtəlif problemi olan pasientlərdə rahat işləyərək nəticələr almağımıza şərait yaradır. Pasient konsultasiya olunaraq dəri tipi müəyyənləşdirilir. Ondan sonra həmin dəri tipinə uyğun olaraq şuanın dozalanması və aparatın kodirovkası aparılır. Bunun nəticəsində də apardığımız prosedurlar heç bir ağırlaşma olmadan, heç bir problem yaranmadan tam təhlükəsiz olaraq nəticələrini göstərməkdədir. Həzm sistemində pozğunluqlar zamanı da dəri səthində problemlər yaranır. Bu məqamda peşəkar gastroenteroloq və tibbin bu sahəsinin ən son yeniliklərinə ehtiyac duyulur. Mən danışmaq istərdim bugün klinikamızdakı gastroenteroloji bölməsi haqqında. Gastroenteroloji təbabətin həzm sisteminin quruluşu, funksiyası, müalicəsi və profilaktikası ilə məşğul olan bir sahəsidir. Həzm sistemi dedikdə, həzm sisteminə aiddir həzm traktı və həzm sistemində iştirak edilən vəzilər. Həzm traktı başlayır ağız boşluğundan, qida borusu, mədə, 12 barmaq bağırsaq, nazik bağırsaq, yoğun bağırsaq, esvar bağırsaq və düz bağırsaq da bitir. Həzm traktına əlavə həzmdə iştirak edilən vəzilər var ki, orqanizmdə ən böyük vəzi olan qaraciyər, bununla yanaşı öd kisəsi və öd yolları və mədə altı vəzi. Gastroenterologiyada diaqnostik baxımından ən önəmli kəsb edən mədə bağırsaq traktının endoskopik müayinəsidir. Endoskopik müayinə dedikdə biz xüsusi optik qurğularla, kanallarla təsis olunmuş, qıvrıla bilən rezin alətlə mədə bağırsaq traktının daxildən sehli qişəsinin incələnməsidir. Burada iki növ müayinədən söhbət gedə bilər. Üst gastroenteroskopik müayinə və alt gastrointestinal müayinə. Üst endoskopik müayinədə dedikdə biz həmin alətlə ağız boşluğundan girərək qida borusunu, mədənin, 12 barmaq bağırsağın daxili selli qişasını incələyirik. Alt endoskopik müayinə dedikdə isə biz anal sfinkterdən girməklə düz bağırsağı, əsə bənzər bağırsaq, yoğun bağırsağın tamamını və nazik bağırsağın terminal hissəsi, terminal iliumu incələyirik. Alətimiz, bu proseduru yerinə yetirmək üçün alətimiz Olympus markasından olan 3-cü nəsil Xera Olympus 190 modelidir. Bu 190 model olan alətimiz son müasir aparatlardan biridir. Bu aparat görüntü baxımından çox yüksək keyfiyyətli görüntü verir bizə. Bu alətimizdə əlavə MBI deyə bir sistem var ki, bu son model aparatların bir çoxunda var. Bu, mədə bağırsaq traktında olan törəmələrin daha doğru, daha düzgün aşkarlanması üçün gərəkli olan bir sistemdir. Bu endoskopik müayinələri biz sadə şəkildə və sedasiya altında xəstəni hafif yatırtmaq şəraitində də apara bilirik. Bu yatırma şəraitində olanda xəstə vena daxili inyeksiya vurduqdan sonra xəstə qısa müddətdə yuxuya gedir və həmin müddətdə biz xəstəni müayinə edirik. Müayinədən sonra, bitdikdən sonra xəstə dərhal ayılır və heç bir fəsad olmadan, heç bir ağrı, heç bir keyilik hissi olmadan tam rahat şəkildə qalxır və öz fəaliyyətinə davam edir. Şəraitimiz baxımından, sterilizasiya baxımından, alətin sterilizasiyası üçün
xüsusi sterilizasiya cihazımız da vardır ki, orada spesifik məhlulların təsiri altında xüsusi ekspozisiya müddətində alətimiz tam sterilizasiya olunur. Bu maye şəklində məhlullarla sterilizasiya olduqdan sonra alətimiz xüsusi şkaf var ki, şkafda biz quru sterilizasiya edirik. Ultrabənövşə şüaların təsiri altında və hava axının nəticəsində təkrarı sterilizasiya olunur. Və tam garanti verilir ki, bu müayinə nəticəsində hər hansı bir infeksiyon xəstəliyinin bir xəstədən digər xəstəyə yoluxmasının qarşısı alınır. Biz bu müayinə nəticəsində, qastroskopiya nəticəsində mədədə olan, 12 barmaq bağırsaqda olan ən çox rastımıza gələn xəstəliklər var ki, mədə və 12 barmaq bağırsağın xora xəstəliyi, qida borusunda olanlar, qida borusunda ezofagitlər, hiatal herniya, diafragmal dəliyin yırtığı xəstəliyində, ezofagitlərdə, Barrett ezofagitdə, kandidozlarda, herpes infeksiyalarında, varikoz yeri, qida borusu venaların varikoz genişlənmələrinin diaqnostikasında çox əhəmiyyətli bir müayinədir. Alt endoskopik müayinədə xəstələrimizdən çox şikayət olan, çöp şikayət olan xəstələrimizdə, sonra qəbizliyi olan xəstələrimizdə, İssal olan xəstələrimizdə ən informativ müayinə üsuludur ki, kolonoskopiya, yəni alt endoskopik müayinə. Son zaman daha çox yayılmış xəstəliklərdən bağırsağın iltihabı xəstəliklərdir. Xoralı kolit, kron xəstəliyi, kimi xəstəliklərin ilkin müayinəsində kolonoskopiya əvəz olunmaz müayinə metodudur. Həmin müayinə etdiyimiz müddətdə və biz oradan xüsusi alətlər vasitəsilə biopsiyalar götürürük və biopsiyalarda götürülmüş tikələri biz laborator müayinəyə göndəririk ki, daha dəqiq incələnməsi üçün. Orqanizmin mühərriki sayılan ürəyin işləmə gücü bütün orqanizmin gücü deməkdir. Əks halda güclü işləyən ürək deyil, güclə işləyən ürək daşıyırıq. Bugün sizlərə StarLab Tibb Mərkəzinin kardioloji cihazları barəsində məlumat vermək istərdim. Bunlardan biri, yəni gördüyünüz kimi, rəngli Doppler exokardiografiya cihazımızdır. Bu cihaz vasitəsilə biz böyüklərdə, məsələn, ürəyin işimi xəstəliklərdir, ürək çatışmamazlığıdır, uşaqlarda müxtəlif qapaq patologiyalarıdır, o cümlədən anadan gəlmə ürək qüsurlarıdır, yəni onun diaqnostikasında istifadə etmiş oluruq. Cihazımız, yəni Amerika istehsalı olan Vivid 5S markalı exokardiografiya cihazıdır və bir sıra üstünlükləri vardır digər cihazlarla müqayisədə, yəni daha görüntünün dəqiq alınması, diaqnostikada daha düzgün, daha dəqiq nəticələrin əldə olunmasında yəni bizə imkan yaratmış olur. StarLab Tibb Mərkəzində kardioloji bölümdə istifadə etdiyimiz digər bir cihaz Treadmill test dediyimiz cihazdır. Treadmill test müayinəsindən müxtəlif tip ürəyin işimi xəstəliklərinin diaqnostikasında, xüsusən də stabil gərginlik stenokardiyasının, mikrovaskulyar stenokardiya dediyimiz xəstəliklərin diaqnostikasında istifadə olunur. Əgər xəstədə ürək nahiyəsində müvafiq olaraq sinədə göynəmə, yanğı, deşici, kəsici ağrılar yaranırsa, bu ağrıları provokasiya etmək üçün treadmill test dediyimiz müayinə metodundan istifadə edilir. Bu müayinə nədir? Yəni, xəstədə çox ağrılar, narahatçılıq, yəni sakitlik zamanı deyil də fiziki hərəkət, fiziki aktivlik zamanı yaranır. Və ona görə də həmin bu cihaz bizə imkan yaradır ki, xəstədə fiziki yük verməklə və hər dəfə fiziki yükün intensivliyini artırmaqla xəstədə, yəni ürəkdə olan problemləri aşkar etmək üçün istifadə edirik. Cihaz xəstədə ürəyin müvafiq nahiyələrini elektrod yerləşdirdikdən sonra monitorinq aparırıq. O cümlədən xəstənin təzyiqi də monitorinq edilir müddət ərzində. Bildiyiniz kimi, yəni xəstəyə fiziki yük verdikcə təzyiqin yüksəlmə halları müşahidə oluna bilər. Ona görə bunların hamısını biz kontrol altında saxlamalı oluruq. Və fiziki yük verdikcə xəstədə narahatçılıq, ağrılar,
sinədə göynəmə, yanğı, təngi nəfəslik, hər hansı bir şikayət yaranırsa və o cümlədən də monitorinq apardığımız zaman monitorda ürəyədə müvafiq ciddi dəyişiklər yaranırsa, artıq biz müayinəni saxlamış oluruq və müayinənin nəticəsini müsbət dəyərləndirmiş oluruq. Treadmill test müayinəsi ilə yanaşı klinikamızda 24 saatlıq ritm holter müayinəsindən istifadə edirik xəstələrdə. Əsasən, ürək döyüntü şikayəti olunan müxtəlif tip aritmiyaların diaqnostikasında bu müayinə metodundan geniş istifadə etmiş oluruq. Bəzən xəstələrdə bayılma, senkop dediyimiz hallar müşahidə oluna bilər və yaxud da baş gicəllənmə halları müşahidə oluna bilər ki, xəstələr, yəni nevroloji simptomatika ilə müşahidə oluna bilər və belə olduğu halda da yenə də ritm holter cihazından istifadə edirik. Çünki belə dəyişikliklər bəzən ürəkdə keçiricilik sistemində müxtəlif dəyişikliklər, blokadalar, aritmiyalar zamanı da yarana bilər və ona görə də 24 saatlıq ritm holter cihazı bizə imkan yaradır ki, 24 saat ərzində xəstənin ürək fəaliyyətini tədqiq etmiş olaq. Və cihazın belə deyək, xüsusi yaddaş kartı olur. Həmin yaddaş kartını biz cihaza daxil etdikdən sonra xəstəyə üzərinə yerləşdiririk və xəstəyə 24 saat ərzində ritm holterun nəzarəti altında olur. Müəyyən şərtlər vardır, onu xəstəyə öncədən izah edirik, nəyi etməlidir, nəyi etməməlidir və daha sonra 24 saatdan sonra xəstə yenidən klinikaya daxil olur və cihazı sökdükdən sonra yenidən kompüter sisteminə daxil edirik yaddaş kartını və ürək fəaliyyətini tədqiq etmiş oluruq. Bu cümlədə ritm holter cihazından vazospastik stenokardiya dediyimiz stenokardiyanın diaqnostikasında da geniş tətbiq edirik. Çünki vazospastik stenokardiya ağrıları daha çox xəstələrdə gecələr, səhərə yaxın müddətdə müşahidə olunur və digər kardioloji cihazlar vasitəsilə, yəni bunu tədqiq etmək bir qədər çətinlik törətdiyinə görə 24 saatlıq ritm holter cihazı bu imkanı da yaratmış olur ki, xəstədə səhər gecə vaxtı da ürəyin fəaliyyətini tədqiq etmiş olaq. StarLab tibb mərkəzinin kardioloji bölümündə istifadə etdiyimiz digər bir cihazımız təzyiq holteri dediyimiz bir cihazdır. Hal-hazırda pasientimizin üzərinə yerləşdirmişik. Bu cihazdan biz nə üçün istifadə edirik? Daha çox günün müxtəlif saatlarında əgər təzyiq qalxmaları müşahidə olunursa, məsələn üçün ancaq gecə vaxtı yüksəliş ola bilər və yaxud da ancaq gündüz və yaxud səhər yüksəlişləri ola bilər, onun diaqnostikası məqsədi ilə məhz təzyiq holterindən biz istifadə etmiş oluruq. Təzyiq holteri xəstənin müvafiq qoluna yerləşdirilir. Ondan sonra xəstə 15 dəqiqədən bir və yaxud da yarım saatdan bir təzyiqi avtomatik olaraq ölçülür və cihazın özünün yaddaş kartı vardır. Həmin bu kartı biz yenidən kompüter sisteminə 24 saatdan sonra xəstə gəldikdən sonra kompüter sisteminə daxil edirik və daha sonra günün müxtəlif vaxtlarında təzyiqin nə dərəcədə, hansı səviyyəyə qədər yüksəlişlərini tədqiq etmiş oluruq. Müxtəlif tip yüksək qan təzyiqindən əziyyət çəkən şəxslərin diaqnostikasında məhz bu cihazımızdan geniş istifadə etmiş oluruq. Dünya ilə bizim aramızda körpə olan orqanımız gözlərimizdir. Bizim dünyaya dəqiq və aydın baxışımız onların sağlam olmasından asılıdır. Oftalmologiya şöbəmiz ambulator qaydada pasienti müayinə etmək üçün lazım olan müasir cihazlarla təchiz edilmişdir. Bir qayda olaraq göz həkiminə müraciət edən şəxsin görmə itliyi yoxlanmalıdır. Bunun üçün bizə proyektor cihazımız kömək edir. Cihazla pasientin görmə itliyi yoxlanılır, o cümlədən binokulyar görməni təyin edirik. Binokulyar görmənin təyini daha çox çəp gözlüyü olan uşaqlarda diaqnostik cəhətdən əhəmiyyətlidir. Pasientdə görmə zəifliyi aşkar ediliksə, əlbəttə ki, onu refraktometriyə etməliyik. Bunun üçün bizə Avropa istehsalı olan avtokerada refraktometr cihazı gərəkdir. Cihaz son dərəcə dəqiqliklə işləyir, pasient çox rahat şəkildə cihazın arxasında əyləşir.
Həm pasiyentdə miopiya varsa, hipermetropiya və yaxud da astigmatizm varsa, mükəmməl dəqiqliklə cihaz pasiyentin gözün optik sistemini ölçüsünü götürür. Refraktometriya cihazı gözün görmə qüsurlarını ölçür. Görmə qüsurları son zamanlar məktəblər arasında çox geniş yayılıb. Hər hansı bir məktəbi götürüb orada şagirdləri müayinə etsək, hər 3 şagirddən birində mütləq görmə qüsuru, ən çox da miopiya, yəni yaxından görmə xəstəliyini aşkar edəcəyik. Bu son zamanlar texnologiyanın yüksək inkişaf etməsi ilə və şagirdlərin fiziki aktivliyinin az olması nəticəsində yaranmışdır. Bu zaman şagird və uşaq uzağı lövhəni yaxşı görə bilmir, çünki uzun müddət yaxına məsafəli gərgin iş rejimində olub. Bunu aşkar etmək üçün refraktometr cihazı bizə yüksək kömək göstərir. Yəni burada müəyyən bəbək genəldici dərmanlardan da istifadə etməklə, yəni diaqnostikanı bir qədər də artıraraq pasiyentdə miopiyanın və yaxud da digər əzələ spazmının olmağını biz fərqləndiririk. Bundan sonra pasiyentin göz təzyiqini yoxlayırıq. Göz təzyiqini yoxlamaq üçün bizə yenə Avropa istehsalı olan geri kontakt pnevmotonometr cihazı kömək edir. Göz təzyiqi el arasında qara su, glaukoma adlandırdığımız ağır bir xəstəliyin zamanı artır. Bu zaman deməli 35 yaşdan yuxarı profilaktik olaraq hər bir şəxs ildə heç olmasa bir dəfə olmaq şərti ilə göz təzyiqini yoxlatmalıdır. Çünki bu çox səssiz gələn bir xəstəlikdir və xəstə o zaman ayılır ki, artıq görməsi itib, lakin bu zaman prosesi geri qaytarmaq mümkün olmur. Yəni itmiş görmə bərpa olunmur. Geri kontakt tonometr xəstələr üçün çox rahatdır. Belə ki, bu zaman gözə heç bir material dəymir, heç bir damcı boyaq maddələri istifadə olunmur. Sıxılmış hava porsiyası vasitəsilə kənardan geri kontakt yolla, deməli, boynuz qişaya təsir etməklə gözün təzyiqi ölçülür. Bir mikroskop. Həm mikroskop, həm də işıqlandırma sistemi vardır. Gözün ön kəsik toxumaları, hansı ki, bura konyuktiva aiddir, skleradır, göz yaşı pərdəsi, sklera və s. hissələr boynuz qişanın müəyyən patologiyalarını dəyərləndirməyə imkan verən cihazdır. Çox yüksək dəqiqliklə hətta ən kiçik patologiyaları belə görməyə imkan verir. Oftalmoskop. Ölçüsü kiçik olsa da çox böyük işlər görür. Yəni, gözün arxa hissəsi görmə aktında ən çox iştirak edən hissə olan torlu qişanın vəziyyətini dəyərləndirir. Həm torlu qişa toxumasının vəziyyətini, həm də onda olan damarların vəziyyəti, arteriyaların, venaların bir-birinə nisbətini və ən əsası da görmə siniri diskinin vəziyyətini dəyərləndirir. Hansı ki, görmə siniri qara su glaukoma xəstəliyi zamanı, yəni ölçüləri vəziyyəti dəyişir. Həmçinin şəkərli diabet xəstəliyi son zamanlar geniş şəkildə artdığına görə oftalmoskop vasitəsilə şəkərli diabet xəstələrində torlu qişanın vəziyyətini dəyərləndiririk. Hətta bəzən elə olur ki, şəkərli diabet xəstəsi ilkin olaraq göz həkiminin yanında öz xəstəliyi barəsində şübhələnir və analizlər nəticəsində onda şəkər xəstəliyi olmağı aşkarlanır. İnsan orqanizmini, hətta beynini idarə edən hormonlar kimi mürəkkəb məfhumları idarə etmək qədər çətin missiya endokrinologiya adlı bölümün üzərinə düşür. Hər ayın 6-sı Starlab Tibb Mərkəzində mən endokrinoloq Vüsalə Təkişzadə tərəfindən Diabet Məktəbi adlı təlim keçirilir. Bakı şəhərində və Resul Qay hadisəsində bölgələrdə yaşayan, qeydiyyatda olan və olmayan hər bir diabet xəstəsi bu təlimdə iştirak edə bilər. Təlimlər tam ödənişsiz olaraq həyata keçirilir. Təlimlər zamanı xəstələrə şəkərli diabet xəstəliyi haqqında geniş ətraflı məlumat verilir və pasiyentlərin əgər sualları varsa, bu suallara da geniş şəkildə cavablandırılır. Təlimlərin mövzusu pasiyentlərin öz istəyinə uyğun olaraq mövzu seçilir və hər dəfə müvafiq mütəxəssislər təlimdə çıxış etmək üçün cəlb olunur. Ümumiyyətlə, təlimlərdə nədən danışırıq? Şəkərli diabet zamanı qidalanmadan danışırıq. Yəni, hər bir şəkərli diabet xəstəsi bilməlidir ki, necə qidalanmalıdır ki, onun qanda şəkəri miqdarı normada qalsın. Bundan başqa, çörək vahidlərinin hesablanması izah olunur xəstələrə. Gestasiyon diabet, hamilələrdə hansı ki diabet olur, bunlar hamilə insanlar və diabet olan insanlar marifləndirilir. Bundan başqa, idman növlərinin seçilməsi haqqında müvafiq idman növlərinin seçilməsi pasiyentlərə izah olunur. Hansı idman növləri seçilməlidir və hansı müddətdə idman eləməlidirlər.
Xəstələrə insulinin vurulma qaydaları izah olunur. Hansı bölgələrə insulin vurulmalıdır və necə vurulmalıdır. Hər bir diabet xəstəsi bilir ki, şəkərli diabet xəstəliyi ağırlaşmalar verən, orqan və toxumlara ağırlaşmalar verən bir xəstəlikdir. Yəni, ağırlaşmaların qarşısı alınması xəstələrə izah olunur. Çünki ağırlaşmalar, diabet xəstələrində ağırlaşmalar əlilliyə gətirib çıxaran bir xəstəlikdir. Ona görə də nə etməliyik ki, diabet zamanı ağırlaşmalar yaranmasın? Onların profilaktikasının aparılma qaydası xəstələrə izah olunur. Çünki əlilliyin qarşısının alınması ölümün, ömrün uzadılmasına səbəb ola bilər. Bundan başqa, qanda şəkərinin düşmə halı baş verə bilər. Qanda şəkərin səviyyəsini düşərsə, buna hipoqlikemiyalar deyirik ki, bu zaman hansı əlamətlər baş verə bilər və nə etməliyik ki, qanda şəkərimizin miqdarı kəskin düşməsin? Bu zaman hansı əlamətlər baş verir, hansı simptomlar olur, bunlar izah olunur xəstələrə. Bununla yanaşı, qanda şəkərin qalxma halı da baş verə bilər ki, bu zaman hansı əlamətlər olur və nə etməliyik ki, qanda şəkərin miqdarı qalxmasın, bunlar hamısı ətraflı şəkildə pasiyentlərimizə izah olunur. Bir sözlə, hər ayın 6-sı Starlab Tibb Mərkəzində şəkərli diabet xəstələrinə açıq qapı günü elan olunur və bu zaman həmin günü endokrinoloqun müayinəsi və qanda şəkərin ölçülməsi pulsuz olaraq həyata keçirilir. Əgər siz də diabet məktəbində iştirak etmək istəyirsinizsə, əvvəlcədən qeydiyyatdan keçməyi unutmayın. Son zamanlar qalxanvari vəzi xəstəlikləri də çox geniş yayılmışdır endokrin xəstəlikləri içərisində. Qalxanvari vəzini ümumiyyətlə orqanizmin dirijoru adlandırırlar, çünki bu vəzi bütün orqan və toxumaların mübadiləsində iştirak edən hormonlar ifraz edir. Qalxanvari vəzi hormonların ifrazı artarsa, bu zaman el arasında buna zəhərli zob dediyimiz xəstəlik meydana çıxar ki, diffuz zəhərli zob meydana çıxır ki, bu zaman belə xəstələr ürək döyümə şikayətləri eləyirlər. Bu cür xəstələrdə sinir oyanıqlığı meydana çıxır, çox əsəbi olurlar, aqressiv olurlar, ağlağan olurlar. Bundan başqa, belə xəstələrdə ishala meyilli olur, həddən artıq arıqlamadan şikayət eləyirlər. Və bu zaman qalxanvari vəzi hormonu yoxlayarkən görürük ki, hormonların artıqlığı vardır. Bundan başqa qalxanvari vəzi hormonun azlığı ilə gedən xəstəliklər də vardır ki, bunlara hipotiroz deyirik, yəni qalxanvari vəzi hormon çatışmamazlığı meydana çıxır. Bu zaman dəri quruluğu, dırnaqların kövrəkləşməsi, sınması müşahidə olunur, saçların tökülməsi, belə insanlar qəbizliyə meyilli olurlar və bunlar kökəlmədən şikayət edirlər. Yəni, əslində bunlarda periferik ödəmlər yaranır və əl və ayaqların şişməsi, göz ətrafı nahiyyədə şişkinlik meydana çıxır. Bu zaman yoxladıqda qanda görürük ki, qalxanvari vəzi hormonların çatışmamazlığı müşahidə olunur. Bundan başqa qalxanvari vəzi düyünləri də son zamanlar daha çox müşahidə olunur ki, düyünlər əgər 1 sm-dən çox olarsa, belə düyünləri biopsiya götürürük, yəni incə iynə aspirosun biopsiyası eləyirik və baxırıq, müşahidə edirik. Əgər 1 sm-dən aşağı olarsa və kriteriyalara görə normal düyün olarsa, belə düyünlər biopsiya olunmur, sadəcə olaraq hər 6 aydan bir belə düyünlər müşahidə edirik, ultrasəs müayinə vasitəsilə müşahidə alırıq. Qadın cinsi hormonlu xəstəlikləri də çox geniş yayılmış xəstəliklər sırasındadır. Hansı ki, hormonların pozğunluğu nəticəsində, xüsusilə də qız uşaqlarında və cavan qadınlarda tükülənmə dediyimiz, dəri sızanaqları dediyimiz, dəridə yağlanma artır, alın nahiyəsində tüklərin tökülməsi müşahidə olunur, kürək və bel nahiyəsində tükülənmə və sızanaqlar meydana çıxır ki, bu zaman belə xəstələrdə cinsi hormonlarda, xüsusilə kişi hormonları dediyimiz hormonların artığı nəticəsində meydana çıxır. Bəzi qadınlarda isə prolaktinin artması hiperprolaktemiyada müşahidə olunur. Bu, ən çox yumurtalıqların polikistoz sindromundan əziyyət çəkən qadınlarda və qız uşaqlarında müşahidə olunur. Və belə insanlarda ən çox insulin dirənci də meydana çıxır ki, yəni qanda insulin hormonunun artıqlığı meydana çıxa bilər. Və son zamanlar pillənmə xəstəliyi də daha çox vüsət almışdır. Pillənmənin də səbəbi ən çox insulin dirənci dediyimiz halın meydana çıxması və yaxud da ki, TSH hormonunun artıqlığıdır ki, bu da qalxanvari vəzi çatışmamazlığında meydana çıxır. Ümumiyyətlə, Starlab Tibb Mərkəzində şəkərli diabetlə yanaşı el arasında zob adından tanınan qalxanvari vəzi xəstəlikləri, həmçinin qadın cinsi hormonlarının pozulması nəticəsində yaranan tüklənmə, sonsuzluq və digər yumurtalıqların polikistoz xəstəliyi və digər hormonal xəstəliklərin müalicəsinin diaqnostika, müalicə və profilaktikasından yüksək səviyyədə məşğul olur. Müzik
Orqanizmdə baş verən bəzi endokrinoloji problemlər birbaşa ginekoloji xəstəliklərin yaranmasına da səbəb olur. Tibb elmi bu sahədə də günü-gündən yeniliklər təqdim edir. Starlab klinikasının ginekoloji kabineti haqqında məlumat verməmişdən öncə istəyərdim ginekologiya haqqında məlumat verim. Ginekologiya nədir? Ginekologiya müxtəlif yaş dövrlərində olan qadın orqanizminin istər gənc, istər reproduktiv dövr, yeniyetmə dövrü, menopauza dövründə olan qadınların orqanizmində baş verən xəstəliklərini, cinsi sistemin xəstəliklərini, həm funksional, fizioloji, patoloji xəstəliklərini vaxtında müayinə edən, aşkarlayan, müalicə edən və profilaktik tədbirləri ilə məşğul olan bir tibb sahəsidir. Ginekoloji kabinetə ən çox demək, hansı xəstəliklərin şikayətlərlə qəbul olunur xəstələrimiz? Demək olar ki, bütün ginekoloji xəstəliklər keçirən qadınlar müxtəlif şikayətlərlə bizim kabinetə müraciət edirlər və biz də onlardan ginekoloji baxış keçirdikdən sonra, müayinə apardıqdan sonra və diaqnoz qoyulur və müalicələri aparılır. Əsasən hansı xəstəliklərdir bunlar? Bunlar demək iltihabi xəstəliklərdir, infeksion iltihabi xəstəliklərdir ki, bunlara endometrit, salpingit, ovforit, salpingovforit, kalpit bu kimi xəstəliklər aiddir və cinsi yolla keçən infeksion xəstəliklər. Cinsi yolla keçən infeksion xəstəliklər də aşağıdakılara aiddir. Bunlardan biz xlamidioz, gonorilyoz, sifiliz, gonoreya, mikoplazmoz, ureaplazma bu kimi infeksiyalarla xəstələr müraciət edirlər. Son zamanlar daha çox klinikamıza sonsuzluqla bağlı müraciətlər çox olur. Sonsuzluqla da bağlı ən çox hormonal disfunksiyalar biz aşkarlayırıq xəstələr, cavan qadınlarımızda. Hormonal disfunksiyalı olan xəstələrdə yumurtalıqların polikistozu, hiperprolaktinemiya, qalxanvari vəzin patologiyaları kimi xəstəliklər bunlara aiddir. Ondan başqa, menopauza dövründə də bir çox qadınlarımız bizim klinikaya müraciət edirlər, kabinetimizə müraciət edirlər. Onlarda ən çox klimakterik sindrom şikayətləri ilə, diaqnozu ilə biz onları müayinə edirik və müalicə təyin edirik. Bir də mən son zamanlar geniş yayılmış uşaqlıq boyunu xəstəliklərindən danışmaq istəyərdim. Çünki biz hər müayinə zamanı bu xəstəliklərə daha çox rast gəlirik. Bəzi qadınlar bu xəstəlikləri heç özlərində hiss eləmirlər və şikayətləri də olmur. Biz onu ancaq baxış zamanı, ginekoloji baxış zamanı aşkara çıxardırıq. Bu xəstəliklər uşaqlıq boyunun eroziyası adlanır. Uşaqlıq boyunun eroziyasının bir çox yaranma səbəbləri vardır. Bunlardan biri iltihabi xəstəliklər, cinsi yolla keçən infeksiyalar, hormonal disfunksiyalar və s. kimi səbəblər ola bilər. Klinikamızda son model kolposkop aparatı vardır ki, kolposkop aparatı vasitəsilə biz uşaqlıq boynunu müayinəsini aparırıq və buna kolposkopiya deyilir. Kolposkopiya ağrısız bir metoddur. Kolposkop dediyimiz cihaz uşaqlıq boynunu 30-40 dəfə böyüdən bir mikroskopdur ki, bununla da biz həmin uşaqlıq boynunda olan prosesi, yaranın, eroziyanın nə dərəcədə dərin olmasını, uşaqlıq boynunun epitellərinin nə dərəcədə zədələnməsini ayırd edirik və ona uyğun olaraq müayinələrimizi, histoloji müayinələri, pap test və digər müayinələri aparırıq. Fizioterapiya orqanizmin oyanmasına təkan verir. Bu təkan müxtəlif aparatlar vasitəsilə aparılır. Orqanizmə yardım edən həmin cihazlar onu bərpa edir, deməli, yeniləyir. Siz Starlab klinikasının fizioterapiya şöbəsindəsiniz. Şöbə həm böyüklərin, həm uşaqlarda fizioterapevtik müalicənin aparılması üçün nəzərdə tutulub. Klinikamızda olan fizioterapiya aparatları hamısı xarici istehsal olan müasir tibbi avadanlıqdır. Bu avadanlıqlardan istər bir fiziki faktorların istifadəsi üçün, istərsə də bir neçə fiziki faktorların istifadəsi üçün nəzərdə tutulur. Gördüyünüz bu aparat fizioterapevtik kombayndır. Burada eyni zamanda həm maqnitoterapiya, həm elektroterapiya, həm də ultrasəs prosedurlarını aparmaq olar. Aparatın üstünlüyü nədən ibarətdir? Eyni zamanda maqnitoterapiya və elektrofarez prosedurlarını aparmaq mümkündür. Yəni, müştərək metodikalardan istifadə etmək olar.
əlavə olaraq elektroterapiya və ultrasəsi eyni vaxtda kombinə olunmuş terapiya kimi istifadə etmək mümkündür. Kombinə olunmuş terapiyalar iki faktorun təsirinin cəmi kimi özünü göstərmir, yeni bir faktor kimi özünü bir üzə verir və xəstəliklərin müalicəsində bizə kömək edir. Aparatlarımızda daha bir üstün cəhət ondan ibarətdir ki, müasir tibbi avadanlıqda klassik fizioterapiya metodlarından əlavə olaraq, yəni verilən faktor və onun intensivliyi həkim tərəfindən müəyyən olunmaqla yanaşı, eyni zamanda hansı xəstəliklərin diaqnostikası verilir, həmin diaqnoza uyğun olaraq biz diaqnozu qoyaraq hazır intensivlik və yaxud da həmin faktorun göstəriciləri aparat tərəfindən müəyyən olunur və bu isə həkimin işini asanlaşdırır. İkinci aparatımız elektroterapiya üçün nəzərdə tutulmuşdur. Bu aparatımızda elektroterapiyanın bütün növləri, istər sabit cərəyan, istərsə də impuls cərəyanlarının müxtəlif formaları mövcuddur. Aparatdan əsasən miya relaksasiya, ağrını kəsmək, miya stimulyasiya məqsədi ilə, trofikanı yaxşılaşdırmaq məqsədi ilə istifadə olunur. Xəstəliyə uyğun olaraq diaqnoz müəyyən olunur və təyinatla bu prosedurlar həyata keçirilir. Yalnız dayaq hərəkət aparatında deyil, eyni zamanda daxili orqanlarında stimulyasiyasında, yəni kiçik çanaq orqanlarının, yəni sidi kisəsinin, uşaqlığın stimulyasiyasını da aparmaq mümkündür. Digər fizioterapevtik kombaynımızda eyni zamanda vakum terapiyası, ultrasəs terapiyası və elektroterapiya üçün nəzərdə tutulub. Vakum terapiyasının üstünlüyü nədədir? Vakum terapiyası vasitəsilə biz eyni zamanda vakum fiksatorlarla istənilən cərəyandan istifadə edə bilirik. Bu da fiksasiyası çətinlik törədən nahiyələrdə köməyimizə gəlir. Ultrasəs faktoru haqqında məlumat vermək istəyərdim. Ultrasəs faktoru təsiri zamanı daxili istilik yaranır və toxumaların temperaturu 1 dərəcəyə qədər artır. Bunun nəticəsində istilik toxumalarda qan dövranı yaxşılaşdırılır, trofika güclənir və əzələ spazmı aradan qalxır. Əsas təsir göstərən faktor isə mexaniki səs rəqsləridir. Digər faktorumuz işıq şüasına aid olan infraqırmızı lampamızdır. İnfraqırmızı lampa xarici istilik yaranır, toxumalarda qan dövranını yaxşılaşdırır. Əsasən bu faktordan kontrakturalarda, əzələ ağrılarında, əzələ spazmlarında istifadə edirik. Digər aparatımız ultra yüksək tezlikli elektromaqnit sahəsi ilə təsir göstərən qısa dalğalı determi aparatıdır. Bu aparat vasitəsilə əsasən iltihabi proseslərə təsir göstərir. Bu isə daha çox onurğa problemlərində, oynaq xəstəliklərində, ağciyər problemlərində öz müsbət nəticəsini verir. Bu aparat isə termoterapiya üçün nəzərdə tutulub. Bu faktorun aparatın üstünlüyü ondan ibarətdir ki, aparatımızda həm istədikdə isti faktoru kimi, istədikdə isə soyuq faktoru kimi istifadə edə bilirik. Soyuq faktoru daha çox travmalardan sonra gematomalarda istifadə olunur, bir də kəskin iltihabi proseslərdə. Lakin isti faktoru kimi kontrakturalarda əzələ spazmları zamanı çox gözəl müalicəvi effekt verir. Sizə sağlamlıq. Bizə məmnunluq devizi ilə fəaliyyət göstərən Starlab Tibb Mərkəzi sağlamlığa gedən yolda etibarlı bələdçinizdir.